tez, məhz öz vaxtında gələcək. İndi isə Ambar emalatxanasından bizə şairlərinin yaradıcı məclisində yaranan məhsul. Qarşılayın mənasız şeylər. Tutacağım meydan artıq radyaktiv təsirindədir. Ulaq! İndi mənim növbəmdir. İndi mənim növbəmdir. Gəlirəm. Nə underground rapperəm, nə də deyiləm gangster. Kaspiyan klandanam, məncə elə bu qədər bəsdir. Mühitim, pişənin qaranlık yaradıcı sahəsi. Baku style, bu da ambarın yeni məllif şahəsi. Dörd illik bariyer, dörd il mübarisə, mikrofon bizdə. Əli demişkən, sübuta yox ehtiyac, hər şey üzdə. Küçədən, dastır isə körpüs alaraq gəlirəm. Ən əsas, prinsiplərimi nəzərə alaraq gəlirəm. Uğrandır, ekeyədər, ilk ambarın. Mənasız şeylər, ikinci dalga. Qarşılayın, The Streets, Kasper Klan, Abari emalatxanasından bir başı sizin beyin mətbəxinizə.